Missiyası əmək, əlillik, məşğulluq və sosial müdafiə xidmətlərinin vətəndaşlara əlçatanlığını təmin etmək olan, dayanıqlı və operativ fəaliyyət göstərən DOST Agentliyinin Xətai rayonu Mehdi Mehdizadə 31 ünvanında yerləşən və yenicə fəaliyyətə başlamış 5 saylı DOST mərkəzindəyik. Mərkəz 4 mərtəbədən ibarətdir və ümumi sahəsi 4405 kvadrat metrdir. Modern və konstruktiv üslubda layihələndirilən mərkəzin birinci və ikinci mərtəbəsi vətəndaşlara xidmət üçün nəzərdə tutulub. Digər iki mərtəbədə yerləşən inzibati otaqlarda isə əməkdaşlar üçün təlim mərkəzi və kitabxana fəaliyyət göstərir. Maraqlıdır, 5 saylı DOST mərkəzinin başqa hansı özəllikləri və bu mərkəzdə hansı yeniliklər bizi gözləyir? Daha ətraflı süjetimizin irəliləyən dəqiqələrində. Beş Sal Bakı DOST mərkəzi artıq bir müddətdir fəaliyyətə başlayıb və mərkəzin gün ərzində 600-700 nəfər vətəndaşa xidmət göstərməsi nəzərdə tutulur. Bu xidmətlər bizim mərkəzdə yerləşən xidmət pəncərəsi vasitəsilə həyata keçirilir və paralel şəkildə müxtəlif istiqamətlər üzrə, məsələn, sosial müavinətlər, sosial xidmətlər, əmək, məşğulluq, pensiya, əlillik və digər istiqamətlər üzrə 154 xidmət göstərilir. Və bu xidmətlər bizim əməkdaşlar vasitəsilə, hansıların ki sayı 100-dən artıqdır və həmçinin də könüllülərin dəstəyi ilə 50-yə də işte könüllü bizim mərkəzdə fəaliyyət göstərir. Onların da dəstəyi ilə bu xidmətlər vətəndaşlarımıza çatdırılır. Mərkəzimiz cari ilin 5 yanvarına fəaliyyətə başlamışdı. Ərazi üzrə Bakı şəhərinin Xətai və Nəsimi rayonları üzrə xidmət göstərib. Ən çox vətəndaş müraciətlərimiz konkret olaraq desək, əmək vətəni adı və vəsiqəsi ilə təmin edilməklə bağlı, sanator kurat bütövqə yollaşlarına təmin olmasına bağlı, sosial məşəl xidmətlərinin göstərməsi, sosial xidmət məhsələrinin ilkin qəbul qaydalarının izah olması və bu barədə məlumatların verilməsi və şəhid ailə üzvlərinə şəhid ailə vəsiqəsinin təqdim olmasına bağlı xidmətlərimiz vardır. Burada biz könüllülər olaraq vətəndaş axının tənzimlənməsi, vətəndaşların müvafiq pəncərələr üzrə yönləndirilməsi, ərizlərin yazılmasına köməklik göstəririk. Sonda çıxışda onlardan sorğular götürürük. Burada 50 könüllü hal-hazırda fəaliyyət göstərir. Biz əlavə olaraq bizim şəxsi inkişafımız üçün çox gözəl təcrübələr qazanırıq. 5 saylı DOST mərkəzində gün ərzində 650-700-ə yaxın vətəndaşa xidmət göstərilir. Bəs DOST-un xidmətlərindən yararlanan vətəndaşlar görəsən razıdırlarmı? Bir ay əvvəl başqa DOST mərkəzinə gedərdim. Prezidentin açılışından sonra hörmətli prezidentin dedim, elə burada yaxındır, bura gəlmişəm. Siz Xətai rayonu sakini? Bəli. Hansı xidmətdən istifadə etdiniz? Pensiyaya təyin olunmaz. Razı qaldınız mı? Əla. Yanvarın 2-si, mənim 65 yaşım tamam oldu. Məsləhət görürlər, get DOST xidmətinə öyrən. Gəldim DOST xidmətinə, onlar da Allah canlarını sağlasın. Baxdılar, dedilər, gedin, evə kağız gələcək, orada göstərilir nə qədər pul alasın. 240. Ümumiyyətcə DOST mərkəzlərinə gəlmişdiniz? Yox, birinci dəfədir. Çox gözəl. Əlbəttə ki, əlbəttə, belə kim razı qalmaz. Qabaqlar nə qədər kağız kimi yığırdıq, indi yox. Gəldim, 5 dəqiqə öyrəndim, hər şey üzrə qaydasın.